2021-ci ildən təşkil olunan festivalın ilki Türkiyənin İstanbul şəhərində, ötən il isə qardaş ölkənin Bursa şəhərində həyata keçirilib. Artıq üçüncü dəfədə keçirilən festivalın məqsədi Türk dünyası birliyi və Türk xalqları arasında mədəni əlaqələri inkişaf etdirməkdir. Eyni zamanda audiovizual ortam yaradaraq və bu məkana Türk xalqlarının inteqrasiyasını sürətləndirməkdir. Xalqları, millətləri birləşdirməyin ən doğru düzgün yolu mədəniyyət körpülərini qurmaqdır. İllərdən bəri Türk xalqlarının arasındakı o mədəniyyət körpülərini qırmışdılar. Amma indi biz bu sayaq tədbirlərlə özümüzü tanımağa çalışırıq, qardaşlarımızı tapmağa çalışırıq. Əsil bayram bizim bayramımızdır ki, biz bu möhtəşəm işdə iştirak edirik. Mən əminəm ki, istər açılış, istər bağlanış çox möhtəşəm olacaq. Özdə bu böyük bir səs salacaq bütün nəinki Azərbaycana, bütün Türk dünyasına. Çıxış edənlər Türk dilli xalqlar arasında dil sahəsindəki anlaşılmazlığın həllinin məhz kino sahəsindən keçdiyini və bunun üçün də dilim sahəsindəki əməkdaşlığın daha da genişləndirilməsinin zəruri olduğunu vurğuladılar. Həmçinin mütəxəssislər tərəfindən festivalın gənclərin vətənpərvər ruhda yetişməsinə və ümumən Türk dünyası ölkələrinin birliyinə mühüm töhfə verəcəyi də qeyd olundu. Mən çox əhəmiyyət verirəm bu festivala, və Türk dünyasının bərqəsi festivalına Ankara'da keçəcək 19-23-ü. Təkcə ona görə yox ki, mən orada Türk dünyasının ən yaxşı rejissoru mükafatını almışam. Həm də ona görə ki, bizim kino təkcə öz kinomuzu nəzərdə tutur da, Türk dünyasının kinosu nəzərdə tutur. Çünki Türk dünyası görür necə fəallaşıb, necə aktivləşib, mədəniyyət sahəsində necə inkişaf edir. Güçləri birləşdirirsək, bütün ölkələrin sinemacıları, senaristleri, yönetmenleri bir araya gelirlərsə, çox daha güçlü hikayələr, çox daha güçlü filmlər yaparız. Bütün dünyaya kendimizi çox daha güzel anlatabiliriz. Festivala Türkiyə, Özbekistan, Qazaxıstan, Qırğızstan və Türkmenistanla yanaşan Moldova, Tatarıstan, Saxa, Yakutiya, Dağıstan, Kabardin, Balkar, Tuva və Başqırdıstandan 40-a yaxın bədii, sənədli və animasiya filmi təqdim olunub. Azərbaycan müsabiqədə bədii filmlər nominasiyası üzrə Elçin Musaoğlu Məryəm, sənədli filmlər nominasiyası üzrə isə Fariz Əhmədovun sonuncu filmləri ilə təmsil olunacaq. Kino bayramına Türk xalqlarının kinematografçılarından ibarət 100-dən çox qonaq təşrif buyurub. Festival çərçivəsində həmçinin Qırğızstanın görkəmli teatr və kino aktrisası SSR-nin xalq artisti Bakyen Kıdıkayevın 100 illiyinə həsr olunan tədbir keçiriləcək. Yubiley tədbiri Qırğızstanın nümayəndə heyəti və Türksoy tərəfindən təşkil olunacaq. Sadece film gösterimlerinin olduğu bir festival değil Korkut Adı Türk Dünyası Film Festivali. İçerisinde yarışmalar var, içerisinde film gösterimleri var ve üçüncü unsur olarak içerisinde çok büyük bir medya forumu var. İlk kez Azerbaycan'dayım ve buradayım, şu salondayım. Zaha Hadid'in mimarlığını yaptığı çok önemli bir eserin içindeyim. Adı üzerinde kültür, kültür birleştirici bir unsur. Tüm Türkiye Cumhuriyetleri, halkları birleştireceğine inanıyorum. Xaricdən gələn qonaqlar isə nə şəhərimizə, nə də Heydər Əliyev sarayının möhtəşəmliyinə heyrətlərini gizlədə bilmədilər. Gözəl şəhər, gözəl insanlar, gözəl məkan. İlk dəfədir Bakıdayam. Gələn kimi festivala gəldik. Burada olmaq həqiqətən möcüzədir. Möhtəşəm anları yaşayırıq. Açılış mərasimi Türkiyə istehsalı olan Kıspet filmi ilə başlayan festivalın davamı 4 gün ərzində 8-11 oktyabr tarixlərində Nizami Kino Mərkəzində 36 filmin nümayişi ilə davam edəcək. Hüsalə Məmməzadə, Kamran İsayev, Araz Əjdərov, Mədəniyyət Xəbərləri.